Gənclər günü münasibətilə Azərbaycan Milli Xalça Muzeyində açıq qapı aksiyası keçirilib. Aksiya çərçivəsində sağlamlıq imkanları məhdud olan gənclərin əl işlərindən ibarət sərgi yarmarkada təşkil olunub. Sərhədsiz sənətkarlar adlı sərgi yarmarkada ziyarətçilər bir-birindən maraqlı sənət nümunələri ilə yaxından tanış olmaq imkanı qazanıblar. Xalçaçılıq, toxuculuq, bədii oyma, rəssamlıq nümunələri. Nümayiş olunan sənət əsərlərinin qəhrəmanları onlardır. Bütün çətinliklərə baxmayaraq, ürəkləri həyat, incəsənət eşqi ilə döyünənlərdir. Sağlamlıq imkanları məhdud olması onlara ecazkar incəsənət nümunələri yaratmağa maneət öyrətmir. Onlar yaradıcılıq məhsullarını bu dəfə Milli Xalça Muzeyində təqdim etmək imkanı qazandılar. Bu cür tədbirlərin təşkili cəmiyyətin inklüziv inkişafına dəstək, əlilliyi olan gənclərin digər gənclərlə birlikdə cəmiyyətin inkişafında iştirakını təmin etməkdir. Bu bizim borcumuzdur. Biz bunu gənclər üçün edirik, gənclərin rifahı üçün edirik və ən əsası da burada məhdud əlilliyi olan gənclərin sərhədsiz sənətkarlar adlı böyük bir sərginin açılışıdır. Bu sərgi satış təbii ki məqsədi ilə olunubdur. Əldə olunan bütün vəsait təbii ki bu əlilliyi olan gənclərin rifahı üçün, onların özünün yaradıcılığı üçün lazım olan vəsait özlərinə təqdim olunur. Gənclər günü münasibətilə təşkil olunan açıq qapı və sərgi yarmarkada əsl izdiham yaşandı. Ziyarətçilər nümayiş etdirilən bir-birindən maraqlı əl işləri ilə yaxından tanış olmaq imkanı qazandılar. 20 müəllif 9 müxtəlif istiqamət üzrə 600-ə yaxın sənət nümunələrini təqdim etdi. Belə bir tədbirin keçirilməsində əsas məqsəd isə əlilliyi olan gənclərin istedad və bacarıqlarını təbliğ edib onlara dəstək göstərmək idi. Əl işlərimlə məşğul olam. Bugün həm dəvət elədilər, çox sağ olsunlar gəldim. Məndə gördüyünüz kimi vitrajdır, bir də muncuqdan güllərdir, buşteralardır, təbii daşlardır. Bu işlərlə məşğulam. İlk öncə gənclər günündən bağlı gənclərimizi təbrik eləmək istəyirəm. Rəylə xanıma da təşəkkür eləmək istəyirəm. Mən vitrajla məşğul oluram, bir də aksesuarlar da düzəldirəm. 2017-ci ildən yəni, mərkəzdə, peşə rehabilitasiya mərkəzinə gəlmişdim. Yəni orada dərzili kursunu öyrənmişdim. Gəlinlik tikirdim. Sırf öz gəlinliyimi də özüm tikmişdim. Tədbir çərçivəsində Mədəniyyət və İncəsənət Universitetinin nəzdində Humanitar Kollecin müəllim və tələbələri konsert proqramı ilə çıxış etdilər. Əlilliyi olan gənclərin bacarıqlarının təbliği məqsədi ilə təşkil olunan sərgi yarmarka muzeydə gün ərzində davam etdi. Seymur Novruzov, Elçin Tağıyev, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri. Gənclər günü